Salam, hər vaxtınız xeyirli olsun, Lider Magazinin daimi izləyiciləri. Bir həftə keçdi və biz yenə də evinizin qonağıyıq. Bugün də verilişimiz çox maraqlı olacaq. Bizə baxın ki, bütün xəbərlərdən xəbərdar olasınız. Verilişimizin xüsusi sponsoru VIP Style Estetik Klinikasına xüsusi təşəkkürlər. Digər təşəkkürümüz isə növbəti xüsusi sponsorumuz olan İdə Parfumadır. İdə Parfum hər zaman fərqlənməyi bacarır, məhz buna görə də mənim sevimli məkanıma çevrilib. İdə Parfumda çəkilən sürətə birazdan bərabər baxacaq. İndi isə istərdim VIP Style Estetik Klinikasında bu həftə hazırladığımız sürətə bərabər baxaq. Artıq yay mövsümü yaxınlaşır. Xanımlarımız əsasən bu mövsümdə təbiiliyə üstünlük verirlər. Onlar hər zaman işıq altında parlama, gözəl görünmək istəyirlər. Bunun üçün isə VIP Style Estetik Klinikasına üst tuturlar. Elə bu gündə peşəkar həkimimiz daha bir gözəllik sirrindən danışacaq. Yalnız VIP Style Estetik Klinikasında tətbiq olunan ilgiz terapiyası nəticəsində dəridə olan problemlər, dəri qocalmasının qarşısını almaq mümkündür. İlbislərin kişasının tərkibində olan zülal, antioksidantlar, gyaluron turşusu dəriyə olduqca müsbət təsir göstərir. Bioloji aktiv maddələr dərinin dərin qatlarına nüfuz edərək gözəl lifting effekti verir. Yəni, müalicə zamanı xüsusi müalicəvi ilbislərdən istifadə olunur. Seansların sayı dəri diaqnostikasına əsasən təyin olunur. Prosedur 40-60 dəqiqə davam edir. Müalicə nəticəsində dərimiz dərindən nəmlənir, pigment ləkələr solur, lifting effektə nail oluruq, yaşlı dəri təravətlənir, qırışların dərinliyi azalır. Həmçinin klinikamızda ilbiz terapiyası ilə yanaşı, ilbiz kürüsü ilə də müalicəmiz tətbiq olunur. İlbiz kürüsü həm klinika şəraitində, həm ev şəraitində tətbiq oluna bilər. İlbiz terapiyası kimi ilbiz kürüsü də dərimizi dərindən nəmləndirir, pigment ləkələrə müsbət təsir bağışlayır, lifting effekti verir və qırışların dərinliyini azaldır. VIP Style Estetik Klinikası xanımlarla yanaşı bəylərin də seçimi. Bu günlərdə əməkdaşlarımız maraqlı bir mükafatlandırma mərasimində süjet çəkdilər. İstərdim ki, o süjeti bərabər izləyək.